Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Report xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri başqərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 25650 hərbiçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 1145 ədəd tankı, 2764 ədəd zirekli döyüş maşını, 513 ədəd artilleriya sistemi, 185 ədəd reaktiv yaylım atəş sistemi, 87 hava hücumundan müdafiə sistemi, 199 ədəd hərbi təyyarə, 158 ədəd helikopter, 94 qanadlı raket, 1970 ədəd nəqliyyat vasitəsi, 12 ədəd gəmi kateri, 370 ədəd dron və 41 ədəd xüsusi texnikası mərhədilib. Xatıradaq ki, Rusiya 2014 2014-cü ilin fevralında Ukraynanın Qırım Muxtar Respublikasını ilhaq edib, bundan sonra Ukraynanın Donbas bölgəsində hərbi əməliyyatlara başlayıb. Nəticədə Donetsk və Luhansk vilayətlərinin böyük hissəsi separatçıların nəzarətinə keçib.